Sumqayıtı avtomobillərə qənim kəsilən şəxs ələ keçirilib. Sumqayıt şəhər polis idarəsinin 3-cü polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri zamanı vətəndaşlara məxsus avtomobillərdən oğurluq edən 31 yaşlı Asif Feyziyev tutulub. Bugün 9-cu kran ərazisində evə tərəf gedərkən məni 3-cü bölmənin polis əməkdaşları saxlayıb. Onun ətrafında araşdırma zamanı məlum olub ki, saxlanılan şəxs şəhərin müxtəlif ərazilərində ümumilikdə 20 avtomobili qarət edib. Ardıcılıqla bundan əvvəl dəfələrlə maşınlardan oğurluq eləmişəm. Yəni 9-cu kran ərazisində olub, 5-ci kranında olub, 4-cü kranında olub. Real olan şeylərdir bunlar hamısı. Yəni boynuma aldım ki, qətən etiraf elədim ki, bunlar mən eləmişəm. Asif Feyziyev avtomobillərin yan şüşələrini özünə məxsus şəkildə qıraraq, oradan pul, magnitofon, vətəndaşa məxsus geyim əşyaları, fleşkartlar və qiymətli əşyalar aparıb. Oğurladığı əşyalar isə dəyər dəyməzinə satıb. Təxmini bir 15-20-yə yaxın belə maşınlar olub. Nə götürmüsən maşınlardan? Maşından olub da, pul da çıxıb, boş kaşlıq olub, sənət sünət olub, qoymuşam, qaytarmışam yerinə. Sonra bir dənə qısa kurtka olub, qara rəndə, plaşa var kurtka olub. Bəs götürdüklərimi nə eləmişsən? Götürdüklərimi pula girirdim, yəni xərcləyirdim, eləyirdim. Sonra flash kart olub, flash kartlar da çıxıb maşından, qol saatlar olub ki, prosto dəyər dəyməzinə ehtiyacım olub, ucuz 10 manata, 20 manata, 5 manata satmışam. İstintaqa cəlb olunan Asif Feyziyev əvvəllərdə 2 dəfə məhkumluq həyatı yaşayıb. Mən tutduğum əməldən peşman. Faktla bağlı Sumqayıt Şəhər Polis İdarəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilib.